Yasin Bey, hərraca çıxarılan avtomobilin Nissan Maxima'nın qiyməti 5500 manatdır. Təbii ki, tələbə uyğun olaraq qiymət də dəyişə bilər. Sizcə, ikinci əl bu növ avtomobilin bazarda real qiyməti təqribən necədir? Gəlin ilk olaraq buradan başlayaq. İlk öncə bildirmək istəyirəm ki, bu hərraclar mütəmadi olaraq keçirilir. Yəni ilk səfər deyil belə hərracın keçirilməyi. Qeyd etdiyiniz kimi, İqtisadiyyat Nazirliyi yanında Əmlak Məsələləri Dövlət Komitəsinin təşkil etdiyi bu hərraclar mütəmadi keçirilir, vaxtaşırı keçirilir və kifayət qədər bura avtomobillər satışa çıxarılır. Qiymətə gəldikdə, gəlin mən qiymətdən qabaq əlavə məlumat verim sizə. Demək bu, müsadirə olunmuş, müxtəlif yollarla dövlət əmlakına keçmiş, həmçinin elə əvvəlcədən də dövlətin mülkiyyətində olan nəqliyyat vasitələri hərraca çıxarılaraq satılır müəyyən müddətdən sonra. Bu müddət hansı müddətdir? Yəni, avtomobillər belə deyək ki, istismar müddətini artıq demək olar ki, başa çatdırmaq üzrədir. Yəni, ya istismar müddəti bitib, ya ciddi problemlər var, artıq onların təmirinə ciddi vəsait tələb olunur. Mən qeyd eləmək istəyirəm ki, bu avtomobilləri kifayət qədər bazar qiymətindən aşağı almaq olar. İlk baxışda belə görsənir. Amma bu nəqliyyat vasitələri, bu avtomobillərin kifayət qədər yəni, ciddi problemləri var. Ona görə aşağı qiymətə təklif edilir. Biz, məsəl üçün, müxtəlif internet səhifələri var ki, hansı ki, orada avtomobillərin alıq-satıqsı ilə məşğuldurlar. Onlar orada, demək, biz görürük onların müəyyən qiymətlərini və müəyyən, sizə qeyd edim ki, yəni, o qiymətlər ki, hansı ki, real bazar qiymətləridir. O qiymətlərə biz təklif olunan qiymətlər o qiymətlərdən aşağıdır. Amma ümumi belə nəzər salsaq, o avtomobillərin vəziyyətinə bazarda təklif olunan qiymətlərdən həqiqətən aşağı qiymətlərdir. Bu demək ki, Əmlak Məsələləri Dövlət Komitəsinin təşkil elədiyi bu aksiyonda, bu hərracda, demək o səhifəyə girərkən hər bir avtomobilin xüsusiyyətlərini biz orada görə bilirik. Necə görə bilirik? Yəni, istehsal tarixi, yürüşü, markası, modeli və s. və laxır. Yəni, kifayət qədər bol məlumat orada dərc olur. Həmçinin onun bir neçə istiqamətdən çəkilən şəkilləri də mövcuddur. Yəni, onun vəziyyətinin necə olduğunu əks elətdirən şəkillər orada mövcuddur. Yəni, biz o səhifəyə girdiyimiz zaman tam belə dolğun şəkildə məlumat əldə edə bilirik. Həmçinin orada əlavə qeyd olunur, hansı hissələri onun yararsızdır, hansı hissələri təmirə ciddi ehtiyacı var və yaxud da yüngül təmirə ehtiyacı var və s. belə geniş informasiyalarda, dolğun informasiyalarda orada qeyd olunur. Təbii ki, bu demək, hər razıda hər bir vətəndaş, fiziki və hüquqi şəxslər istifadə edə bilər. Qeyd etdiyim kimi, Əmlak Məsələləri Dövlət Komitəsinin təşkil edib bu hərraclara həmin o səhifəyə daxil olaraq orada qeydiyyatdan keçmək vasitəsilə və ilkin qiymətin 10%-ni beh olaraq oraya ödəyərək qeydiyyatdan keçib hər bir vətəndaş burada sərbəst iştirak edə bilər. Mən biraz öncə bu səhifəyə daxil oldum və bir neçə avtomobil hətta diqqətimi çəkdi, ona nəzər yetirdim. Bir neçə avtomobil var ki, hətta onlar bir neçə dəfədir hərraca çıxarılır. Demək ki, burada tələb təklif məsələsi var. Yəni, real qiymətdən yuxarı olduğu zaman satılmayıb bir növbəti hərraca qədər avtomobil orada gözləyir. Yəni, real qiymətdə olması daha məqsədə uyğundur ki, avtomobil satılsın, yəni öz müştərisini tapsın. Yəni, belə bir reallıqda mövcuddur. Aha, bəs indi, Yasin bəy, təklif olunan avtomobil necə? Real qiymətə təklif olunan avtomobildirmi ki? Yəni ki, bu avtomobil bu hərracda satıla bilər, yoxsa növbəti hərraclarda o saytda onun da məlumatlarını növbəti dəfə görmək mümkün olacaq? Mən yenə qeyd edirəm ki, o avtomobil ki, orada qeyd olunubdur, onun şəkilləri, ümumi məlumatları ilk baxışda yəni ucuz kimi görsənir, yəni bazar qiymətindən aşağı görsənir. Orada bir neçə avtomobil gördüm mən qeyd olunmuşdur, hansı ki, onların qiymətləri bazar qiymətindən aşağı görsənirdi, amma
onun içeriğinə baxanda, digər informasiyaya baxanda, məsələn, göstərilir ki, birinin mühərriki xarabdır, birinin sürətlər qutusu xarabdır, eyni zamanda hər ikisinin nasaz vəziyyətdə olanlar var, məsələn, təkərləri yoxdur və yaxud da yararsız vəziyyətdədir. Yəni, bu vəziyyətdə olan avtomobil real bazardakı, həmçinin biraz öncə qeyd elədiyim o avtomobil aldı-satqı saytlarında göstərilən avtomobillərdən həqiqətən qiyməti aşağıdır. Amma yenə də onların ümumi vəziyyəti, istismara yararlılığı nə dərəcədə realdır, nə dərəcədə onu o vəziyyətə gətirmək və nə qədər əlavə xərc tələb olunacaq ki, onu istismara hazır vəziyyətə gətirək, onu da yəqin ki, sonradan zaman göstərəcək. Amma ilk başda sualınıza cavab olaraq bildirmək istəyirəm ki, yəni o qiymət real bazar qiymətinə uyğundur. Mən belə düşünürəm. Ümumiyyətlə, Yasin bəy, hərracdan avtomobil almaq sizcə sərf eləyirmi? Təbii ki, siz qeyd elədiniz ki, saytda avtomobilin bütün göstəriciləri qeyd olunur. Təbii ki, bu hərraca qoşulan şəxslərdə bu göstəricilər onları qane eləyirsə qoşula bilərlər. Burada tam sərbəstlik, könüllülük var. Bəs bu bütün bunları nəzərə alsaq, hərracdan avtomobil əldə etmək həm qiymət baxımından, həm də avtomobilin keyfiyyəti, istismarı baxımından sərfəlidirmi? Bilirsiniz, burada bir dənə məqam var. Bu avtomobili əgər daha çox təmirə ehtiyacı varsa, daha çox xərc tələb edirsə, bu zaman avtomobili hər bir vətəndaş, hər bir alıcı onu alıb o vəziyyətə gətirməyə biraz çətin olacaq deyə düşünürəm. Buna adətən mən sizə açığın deyim, bu işlə məşğul olan insanlar var. Hansı ki, ikinci əl istismara az yararlı olan avtomobilləri alırlar və onlar onu bu işin içindədirlər. Yəni, onlar bilirlər bu nə qədər sərf eləyər, nə qədər bunun xərci var, onu düzəldib, onu saz vəziyyətə gətirib istifadə etmək və yaxud da onu satmaq. Bunu, yəni, bu işlə məşğul olan insanlar var. Bunu adətən onlar bu işlə məşğul olurlar. Amma sıradan insan da bunu ala bilər. Mənə elə gəlir ki, yəni, onu bilən adam alsa daha yaxşıdır.